Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kiyevdə sakitlikdə heç bir təşviş yoxdur. Bunu Oxu Aza açıqlamasında Ukraynanın Kiyev şəhərində yaşayan həmyerlimiz Əli Quliyev bildirib. O qeyd edib ki, hazırda heç bir partlayış səsi eşidilmir. Bugün səhər saatlarında partlayış səsləri eşidildi. Məlumat əldə etdik ki, Rusiya ordusu tərəfindən atılan raketlər havada zərərsizləşdirilib. Hazırda heç bir təşviş, həyəcan müşahidə edilmir və partlayış səsləri eşidilmir. Bayra çıxmaqla bağlı heç bir məhdudiyyət yoxdur. Aktiv və marketlərdə sıxlıq müşahidə edilir. Burada yaşayan azərbaycanlılarla daimi əlaqədəyik.